Hey yo yo, exclusive bars, use girl vibes, motherfucker. Səhərimə mi yiyirdim taxta bir lokantada doğrudur. Amma alımdan dörd gülə yeməyim aqda deyilənlər yayılıb. Amısı saxta bir oldan biləsiz ha. Məndə rayn var bir ton axmaq. Birinci yer ver tanı və çalış ki itirmi yesən qaplarda qalacaqsan. Yoxsa qapaq bir dona tapmaq bir onay çəkəcək. Mənim üçün səfərqi yoxdur la Parizona. Cəngəlində də açsam gözümü yol taparam evmə. Çünki Armagedona səsim bək baritonla çıxır deyən mən arda ritm olursa ora ən zəif tonlarda artıram rəbbi eşidili. Mən belə bildik tutdub keçdiyim küçələrdə. Amma ki sən palitola bilərsən eybi yox olan şeiri. Uşaq vaxtı yıxlanda durur adam ki fikir versin yolunda quyulara. Yenə də sən uyumadan illərlə göt vidacırsan eyni qalırsan nər dəfəsində. Çünki uşaqlıqdan bəri kimsə qaldırmağını gözləyirsən ətrafa duyur ara. Qəbi dur ayağa da artıq əsəblərim tarıma çəkilib baxır. Çoxdan üzməliydim məncə sən tanrıdan əlibi bıraqdım. Ona görə də onun gözündə sən taruma rəzilmiş bıraqı. Olan bəndəsi sən tərləmişsən əmbəsi səhflədi vidə göz adı edirsən deyə də təklənirsən. Nərdədirsə problemin qozmadır məncə bir sən eynəməlisən. Вообще сиктер армянда бельмирам.